kez sana bağlanmışım. Ben kendimi unutmuşum. Ey aşkın ile kahrolmuşum. Sevdam beni kül eyledi. Aşkın ile kahrolmuşum. Sevdam beni kül eyledi. Berivanım, berivanım, boynu bükük da ceylanım. Berivanım, ey berivanım, köy kokulu da ceylanım. Berivanım, dağ çiçeği, bir gün sana döneceğim. Töreleri aşireti senin için yeneceğim. Bir kez sana bağlanmışım. Ben kendimi unutmuşum. Ey aşkın ile kahrolmuşum. Sevdam beni kül eyledi. Aşkın ile kahrolmuşum. Sevdam beni kül eyledi. Berivanım, ey berivanım, köy kokulu da ceylanım. Berivanım, ey berivanım, köy kokulu da ceylanım. Berivanım, ey berivanım, köy kokulu da ceylanım. Berivanım, ey berivanım, köy kokulu. Canım Fatoşum, Çok sağ olun. necəsən Herkes qızım? salamlayıram. Kanalı izləyicilərini salamlayıram. Mən kimi bütün uşaqlara uğurlar arzu edirəm. Yaşlıların əlindən, uşaqların sözündən öpürəm. Can. Bütün hər kəsə uğurlar arzu edirəm. Nə gözəl oxudun ay Fatimə. Ən çox sevdiyim ifa. Təşəkkür edirəm. Sən hardan bilirdin ki, mən bu ifanı çox sevirəm? Dəhşət çox. Mən Çox də gözəl. çünki sevirdim bu ifanı. Amma öz aramızda ay Fatimə. Rəvan əmini unutmusan ha? Nə? Rəvan əmini unutmusan. Ya! Maşallah, səsin sorağın efirlərdən gəlir. Mən sevinirəm həqiqətən. Baxmayaraq ki, ilk addımlarını bizim layihəmizdə, məhz bu studiyada, bu yarışmada, Kanal S televiziyasında atdın. Bugünkü gündə sənin digər efirlərdə görmək mənim üçün çox xoşdur. Mən əynimdəki geyinmə görə Hicran xalaya çox təşəkkür Ay, nə gözəl. Əllərinə sağlıq. Gözəl ürəkli Hicran xanım, var olun. Hər zaman bu uşaqlara təmənnasız geyimlər təşkil Dayım edir. var, onu salamlayıram, Emin dayım. Onu çox istəyirəm. Həmişə çox istə. Bizi də çox istə, ay Fatimə. Getmirsən, sizi də bizi çox unut, istəyirəm. istəmirsən. Yo, istəyirəm. Can. Bilsiz Zaur bəy necədir? Mən buradan bəzi televiziyalara, bəzi aparıcılara səslənirəm ki,
Ayşə. Mən çox tərifliyim. Sən tərifə layiqsən, göz qabağındadır sənin səsin. Mən özümə təriflənməyi çox sevirəm. Maşallah, maşallah. Rəhlə xanım, nə demək istəyərdim? Bəzi aparıcılara səslənirəm ki, efirə dəvət edirsiniz, təşəkkür edirəm, minnətdaram. Ehtiyac yoxdur bizim adımızı çəkməyə. Amma uşağın burada məhz Kanal S-də yayımlanan Tanıyın Tanıdım bizi layihəsi 6-nın qalibi olub Fatimə. Heç olmasa bunu qeyd edin. O onun artıq statusudur. Bəli, Onun bəli, halal siz, qazandığı zəhməti statusudur. O burada 8 həftə boyunca yarışmada iştirak edib və qalib adını Mən qazanıb. də şahidəm, deməlidirlər, düz deyirsən. 8 həftə o qədər həyəcanlanırdım ki, həyəcandan ürəyim güp-güp eləyirdi. Təşəkkür. Görürsən, o həyəcanın bəhrəsidir indi, bax, efirlər səni dəvət edir. 8 həftə elə həyəcanlı keçirtdim ki, axır ki qalib oldum. Şükür Allaha. Allah, şükür. Allah Təşəkkür həmişə edirəm. səninlədir. Öpürəm səni və səni yola salırıq. Sağ olun. Sağ ol. Çox sağ ol qızım, sağ ol. Çox sağ ol. Alqışlayaq Fatiməmizi.